Fevralın 4-də günorta saatlarında Ağdam rayonu ərazisində partlayış baş verib. Müdafiə Nazirliyindən verilən məlumata görə, hadisə nəticəsində əskər Zeynalov Qubad İslamoğlu həlak olub. Digər iki hərbi qulluqçumuz Babayev Nemət Novruzoğlu və Məlik Məmmədov Balaqardaş Mübarizoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hazırda yaralılar həkim nəzarətindədir. Həyatları üçün təhlükə yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırmalar aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.